So human rights lawyering has never been very popular among the legal profession people in Azerbaijan, and partly because of the possible threats that people may face, because they would be the ones basically working against the authorities and exposing those wrongdoings of the authorities. Mən hüquqşünas kimi fəaliyyətə başlayanda ümumiyyətlə insan hüquqları sahəsində hüquqşünas olmamışam. Mənim məhkəmə hakimiyyəti sistemində bir texniki işçi olaraq başlamışam fəaliyyətə. Daha sonra vəkillik praktikamsə ümumiyyətlə kommersiya hüququndan başlayıb, ümumiyyətlə insan hüquqlarından yaxından uzaqdan əlaqəsi olmayan bir adam olmuşam. Lakin fəaliyyətimin bir dönəmində mən kriminal hüquqla, cinayət hüququla, cinayət işlərinə məşğul olmağa başlayanda ilk dəfə ölkədə ciddi insan hüquq azadlıqlarının problemlərini yaxından görməyə başladım. Ona qədər də mənim məlumatım vardı ki, insan hüquq azadlıqlarında ciddi problemlər var idi. Hətta kommersiya hüququla məşğul olanda məhkəmə hakimiyyətinin problemləri ilə bağlı məlumatlarım var idi, konkret görmüşdüm. Amma real insan hüquq azadlıqlarının problemləri ilə bağlı problemlərini ilk dəfə mən kriminal hüquqla müdafiə işinə məşğul olanda rastlaşmışam. Mən o vaxta qədər təsəvvür edə bilməzdim ki, mən insan hüquq və azadlıqlar sahəsində bir aktivist ola bilərəm. Heç düşünməmişdim də, belə planlaşdırmamışdım da və nə vaxtdansa bir anda ayıldım ki, taleh məni gətirib insan hüquq və azadlıqlar sahəsində məşğul olan bir şəxsə çevirdi. What I find particularly amazing about Halid is that he's ready to defend anyone whoever is exposed to human rights violations. He's a lawyer of human rights defender, he's a lawyer for journalists, opposition activists, but he can also be a lawyer of a mother whose son has been killed in police custody, or he can be a lawyer to a villager in the region of Azerbaijan. And I think that is what Pez describes the commitment of Halid in his work. Mən biraz vicdana inanan insanam. Yəqin ki, mən həmişə bir öz həyatımı vicdan yelkəninə buraxmış bir insan idim. Düşünürəm ki, bu təsadüfi olmaz. Halid Bağırovu mən bir vicdanlı vətəndaş kimi tanıram ilk növbədə. Bilirsiniz ki, o mənim vəkilim olub. Mən həbs olanda, amma o vəkillikdən də qabaq ona mən bir vicdanlı insan kimi tanıyıram. Well, I think the thing that sticks out is the sheer courage of Halid and his colleagues in the current context where you have an incredibly repressive regime that is systematically harassing and putting down human rights defenders and human rights advocates in that country, to have the courage to stand up and continue. Halid has been suspended, he's been disbarred, and yet he's still working on behalf of human rights advocates in that country in a very, very difficult circumstances. So I think his courage, his indefatigability, his willingness to carry on despite the real risks that there are. What makes human rights lawyers or lawyers more broadly targets of the prosecution of the government? The Azerbaijan is a country which is governed in a very Soviet style. The rule of law and the criminal justice system have been used as the tools by the authorities to repress human rights defenders and put them to prison and prosecute human rights NGOs in the country. And so that only means that the importance of the role of lawyers who were ready to defend those in prison has been only growing since then. Khalid has been representing some of the most high profile and therefore most effective human rights advocates and human rights lawyers. So he is, and as I said, the targeting of those people is, in my view, very clearly unfair. It's politically motivated, and his work by taking cases domestically, by taking cases to the European Court in Strasbourg, is drawing attention to that. And these cases are succeeding. The European Court is agreeing with, essentially, with what Khalid and the other lawyers are saying, that the rights of the human rights defenders are being breached, and that's why it's seen to be dangerous for the government. He is putting a spotlight on these issues that the international community are confirming to be correct.
vəkillik faydalı. Ümumiyyətlə, Azərbaycan dövlət olaraq vəkillərin sayına görə bütün Avropada ən axırıncı yerdə gedir, əhali sayına görə vəkillərin sayı. Cəmi ölkədə 900-ə yaxın vəkil var, bu da 9 milyon əhali üçün çox azdır. Bu vəkillərdən yalnız 10-15-i bu siyasi xarakterli təqib olunan cinayət işlərinə məşğul olurdular. Yəni, belə bir böyük ordudan söhbət getmir. Təbii ki, böyük əhəmiyyəti var idi, çünki Xalid Bağırov artıq neçə illərdir ki, siyasi motivli işlərdə vəkil kimi çıxış edir. Artıq bütün işin mahiyyətini bilir ki, siyasi işləri həm yerli məhkəmələrdə, həm Avropa İnsan Hüquqları Məhkəməsində necə aparmaq lazımdır, müdafiəni necə həyata keçirmək lazımdır və işin daha uğurlu nəticəsini necə əldə etmək olar. Bu baxımdan Xalid Bağırovun işini yüksək qiymətləndirirəm və əminəm ki, Avropa İnsan Hüquqları Məhkəməsi nə vaxt ki, mənim barəmdə qərar çıxartmışdı bu 17 Mart 2016-cı ildə və əsas işlərlə bağlı, yəqin ki, yaxın gələcəkdə çıxaracaq. Onun bu müsbət qərarların əldə edilməsindəki rolu danılmazdır. Qeyd edeyim ki, mən cinayət, bu xarakterli cinayət işlərində aktiv görünməyə başlayan andan bir çox qurum-qurumların xoşuna gəlməməyə başlamışam. Qeyd edeyim ki, yəni ilk dövrlərdən belə mənə vəkil olaraq baskılar elə göstərilməyə çalışıldı. İlk əvvəl Azərbaycan Respublikası Daxili İşlər Nazirinin Bakı Şəhər Baş Polis İdarəsi məndən kollegiyə şikayət elədi və mənim polisdə insan öldürmə məsələsini qabartmağım onların xoşuna gəlməmişdi. Həbs olunmuş yer gəlmişkən 2011-ci ildə mənə müdafiə elədim Elvin Əsgərov polislər tərəfindən həbs olunur. Həbs olunandan sonra bir gün sonra meydi çoxlu xəsarətlərin ailəsinə verilmişdi. Bu məsələnin üstündə mən kifayət qədər aktiv getdikdən sonra polis bu fəaliyyətimdən narahat oldu və mənimlə bağlı kollegiya şikayət elədi. O zaman məni vəkillər kollegiyası qərarı ilə bir il uzaqlaşdırdılar praktikadan. Mən bir il vəkilliyi edə bilmədim. O zaman da bir çox siyasi işlər var idi əlimdə və onlar da o işləri yarımçıq qaldılar. O işləri tam yürüdə bilmədim. Buna mane yarandı. O zaman Vidadi İskəndərli, Nur Məcidova bir sıra başqa işlərlə məşğuldum, siyasi işlərlə məşğuldum. 2012-ci ildə mən yenidən vəkillik praktikasına başladım. Başlayan kimi yenə də mən eyni xarakterli cinayət işlərlə məşğuldum. Eyni siyasi həbslər, hüquq müdafiəçisi İlqar Məmmədovun işi ilə bir müddət sonra İlqar Məmmədov, Nidaçı gənclər, sonra bizim hüquq müdafiəçiləri, bloggerlər, dindarlar. Bu sahədə mən aktiv fəaliyyət göstərməli oldum uzun müddət və bunun son nəticəsi olaraq da 2014-cü ilin aprelində məni məhkəmə hakimiyyətini nüfuzdan saldığıma görə vəkillər kollegiyasından vəkilliyimi ümumiyyətlə xitam verdilər və hesab edirəm ki, üzərindəki ən böyük baskılar bunu saymaq olar, çünki reallaşmış baskı olaraq bunu saymaq olar. Amma mən bütün fəaliyyətim boyu hesab etmişəm ki, bu fəaliyyət bədəli əvəzində ola bilər, buna görə məni nə gözləyə bilər. Həbsdə ola bilərdim, həbsdə gözləyirdim, çünki elə son 2 ildə elə bir dönəm idi ki, hər şey insan gözləməli idi, hər şey hazır olmalı idi. O cümlədən də mən də hər şey hazır idim. Düşünürdüm ki, həbs deyə bilərlər, bundan hədələmişdilər də məni dəfələrlə. Amma ciddi olaraq gördüyüm təzyiq yalnız vəkillik fəaliyyətimlə bağlı oldu. He's not just a lawyer as such, but also he's a great mentor and somebody who inspires other prospective kind of lawyers in the country, and he's someone that people listen to. He is clearly an excellent role model for some of the younger lawyers, and we need those
younger lawyers and human rights defenders to come through and take on the baton? Halid, mən yani say onunla işlədiyim üçün demirəm. Halid kifayət qədər bacarıqlı hüquqşünasdır. Kifayət qədər bacarıqlı vəkildir. Nə mənada? Xalit, mən hüquq təhsili dövründə ala bilmədiyim çox şeylər var. Siz istərsiniz də işiniz müəyyən hüquq müdafiəçiliyi ilə bağlı olur. Hüquq müdafiəçiliyi kimi də o Azərbaycanda iki cür. Azərbaycanda siyasi işlər və yaxud da insan hüquqları işləri iki cür. Biri məşhur olan işlər var. Onlar hamının məlumatı olan beynəlxalq arenanın kifayət qədər məlumatı olan işlərdir. Bir də var heç bir məlumat olmayan işlər. Xalit mənə ona istiqamətdə, Xalitdə onu gördüm ki, və məndə də hazırda ona meyil yaranırdı ki, məşhur olmayan işlərə meyillənmək lazımdır. Çünki məşhur olan işlərin müdafiəçisi ilə məşğul olanlar var və məşhur olmayan işləri götürüb onu məşhurlaşdırmaq lazımdır. Given the fact that he has been disbarred from the Bar Association, he's no longer able to represent clients in criminal cases, and given the fact that many human rights defenders have been given criminal charges, that means that not only Halid is not able to continue his legal human rights work, but also human rights defenders and other civil society members are prevented of effective legal assistance in domestic courts. Mən üçün maraqlı ki, mən heç bu fəaliyyətimi görə təqib olmamışam. Amma Xalitdə bu hal oldu, təqib geniş anlayışdır. Xalit yəni vəkilliyini itirdi, əsas peşəsini itirdi. Yəni Azərbaycanda vəkilliyini itirmi, yəni ki, uzun illər məşğul olduğu cinayət işlərində məşğul ola bilməməkdir, ali məhkəməyə çıxa bilməməkdir. Nümayəndə kimi, hüquqi nümayəndə kimi də fəaliyyətin məhdudiyyətləri var. Çox ağırdır. Hüquq nümayəndə kimi davamlı kontaktın olan vəkili yoxsa da sən çox şey edirsən. Yəni, Xalid üçün kifayət qədər təqib oldu. İkinci bir tərəfdən Xalidin rastlaşdıqları çətinliklərdən biri kimi müştəri ikisidir. Xalid əgər siyasi işlərlə məşğul olmasaydı, mülki işlərlə məşğul olmağa davam etsəydi, o kifayət qədər müştəri arsenalına malik ola bilər, müştəri bazası ola bilərdi, müştərilərin kifayət qədər daha yüksək qiymətlər təklif edən müştərilər ola bilərdi. Lakin Xalidin siyasi fəaliyyəti onun bu geniş bir müştəri dairəsini itirməsinə səbəb oldu. Bu bir və ikinci bir məsələ də onun öz işini itirməsinə gətirib çıxardı son nəticədə və eləcə də bu psixoloji çətinliklər var. Bu odur ki, yəni həmişə yaxınlarınız və sər belə axır sizin fəaliyyətinizə görə hətta təqib olmasa belə ortada bundan qorxular əgər fəaliyyətinizdə xəbərdardılarsa da. Mən rastlaşdığım çətinliklərin dediyim ki, mən özüm heç vaxt təqibə məruz qalmamışım. Sadəcə yaxınlarım müəyyən qədər narahat olurlar bundan. Amma Xalitdə bu itirdiklərinə bərabər hər halda onun yaxınlarının məruz qaldığı psixoloji narahatçılıqlar da var. Azad olmayan sistemlərdə, ciddi qüsurları olan sistemlərdə müstəqil fikir söyləyən, müstəqil şəkildə, prinsipal şəkildə deməli, hüquqları müdafiə edən şəxslərin müxtəlif problemləri çıxa bilər. Bu problemlər arasında, məsələn, hədə qorxuları qeyd etmək olar, həbsləri qeyd etmək olar, fiziki və ya digər növ təzyiqləri qeyd etmək olar. Yəni, bizim cəmiyyətimizdə təəssüflər olsun ki, son 10 il ərzində müşahidə etdiyimiz o təzyiq formalarının hər birini ehtimal kimi gözləmək olar ki, Xalidə və yaxud Xalid kimi vəkillərə də nə vaxtsa tətbiq oluna bilər. We know what the consequences can be for individuals, for their families, for their colleagues. You know, it's very, very serious. I haven't noticed with COVID anything other than the determination to press on, and it's incredibly commendable, I think.